Salam dostlar, bu dərsimizdə restorana ait sözləri öyrənirik. Bunun üçün Bərəkət restoranında qonağıq. Dining room və yaxud da dining hall bu yemək otağı, yemək zalı deməkdir. Table, masa, chair, stool. Menu, çeşni deməkdir Azərbaycan dilində. Breakfast, səhər yeməkdir. Lunch, günorta yeməkdir. Dinner, axşam yeməkdir. Bizə xidmət edir waiter, süfrəçi. Bill, hesab. Pay the bill, hesabı ödəmək. Tip, bəxşiş deməkdir. Leave the tip, bəxşiş vermək deməkdir. Gələcək görüşlərimizdə süfrəyə aid sözlər də öyrənəcəyik. Odur ki, bizi izləməyə, like etməyə davam edin.